Salam uşaqlar. Bu videomda mən sizə 7-ci sinif hidrogen və oksigen bölməsinin B variantı çalışmalarını izah edəcəm. 1-ci sual: Hər bir reaksiyadan alınan eyni maddənin formulunu boş xanaya yazın. Belə şifahi baxanda bilirik ki, hər ki reaksiyadan parçalanan zaman oksigen ayrılır, yəni O2. Gəlin bu reaksiyaları yazaq. H2O2, yəni hidrogen peroksid manqan 4 oksid katalizatoru təsirindən və temperaturda suya və oksigena ayrılır. Kiçik kalium nitratı. Kalium nitrat da temperatur təsirindən parçalanır, kalium nitridə və oksigena. 2-ci suala baxaq, cədvəli tamamlayın. Reaksiya daxil olan maddələr H2, Cl2, H2N2, yəni hidrogen ilə müxtəlif maddələrin reaksiyasını yazacağıq. 1-ci reaksiya yazaq. H2 + Cl2 alınır HCl. Və formululu alınan maddənin formulu HCl olur. Adi isə hidrogen xlorid. İkinciyə baxaq. H2 azot ilə reaksiyaya girir. Alınır NH3 və formulu NH3 adı isə amonyak. Keçdik üçüncü reaksiyaya, üçüncü reaksiyaya H2 kalsiumla reaksiyaya girir, alınır kalsium H2. Formulu CaH2, adı isə kalsium hidrid. Üçüncü suala baxaq. Şəkildə hansı qazın alınması göstərilmişdir? Əlbəttə ki, burada kalium nitratın parçalanma reaksiyası baş verir və həmin parçalanma reaksiyasının nəticəsində alınan qaz Ə, qaz aparan boru vasitəsilə ə, biz onu ə, kolbaya yığırıq. Yastı dib kolbaya yığırıq. Və həmin maddənin parçalanmasından oksigen qazı ayrılır. Reaksiyanı yazaq. Kalium nitrat kalium nitritə və oksigena parçalanır. 4-cü suala baxaq. Qablarda birlikdə neçə mol qaz var? Əvvəlcə biz ayrı-ayrılıqda qazların molunu tapaq. Oksigenin M əli 32-dir. Onda bizim 32 qramımız 1 moldur. 96 isə x. X da bərabərdir 3 mol edir. Keçdik növbəti qaza. 44.8 litr x moldur. Biz də bilirik ki 22.4 litr 1 moldur. Bu qabda isə 2 mol oksigen var. Bu qabla isə 3 mol oksigen var. Ümumilikdə 5 mol oksigenimiz olacaq. 5-ci suala baxaq. Sinkin duru sulfat turşusu ilə reaksiyası zamanı yazaq. Sink müstəğal H2SO4. Əgər turşu durudursa, nitrat turşularının çıxmaq şərti ilə onda müvafiq duzumuz və hidrogen ayrılacaq. Yəni sink sulfat alınacaq, duzu alınır. Dəmir xlorid turşusu ilə reaksiyaya daxil olduqda yazırıq dəmir üstəgəl H xlor alınacaq dəmir xlor 2 və hidrogen. Burada bir qeyd eləyəcəm sizə. Qeyd nədir? Dəmir xlorid turşusu ilə, H xlor ilə reaksiyaya girəndə alınan duzun tərkibində olan dəmir 2 valentli olur. Amma dəmir xlor 2 maddəsi ilə reaksiya girdikdə alınan duzun tərkibində olan dəmirin valentliyi 3 olur. Bunu nəzərdə saxlayın. Burada olacaq alınan duzun tərkibində dəmir 2 valentli olur. Bəli və alınan duz olacaq dəmir xlor 2. Yəni ferium xlorid. 6-cı suala baxaq. Reaksiya tənliklərini tamamlayın və əmsallaşdırın. 1-ci maqnezium + O2. Maqnezium kovalentli olduğuna görə indeksə heç bir rəqəm düşməyəcək. Əmsallaşdıraq. 2-ci fosfor + o2 alınacaq p2o5 3-cü dəmir + oksigen alınacaq dəmir 3o4 maqnitit və 4-cü reaksiyada karbon + oksigen alınacaq dəm qazı Əgər ə, oksigen az miqdardadsa dəm qaz alınacaq. Reaksiyanın adı olacaq na tam yanma. Əgər oksigenin miqdarı çox olarsa onda ə, burada karbon qazı alınacaq. Va reaksiyanın adı olacaq tam yanma. 7-ci suala baxaq. Euler Venn diaqramına uyğun bəndləri qeyd edin. Oksigen yazaq O2, ozon isə O3. Formulun bilək ki, bizə köməklik etsin sualı tapmaqda. Xoş iyilidir. Əlbəttə ki, ozon xoş iyilidir. 2-ci havanın həcmcə 21%-ni təşkil edir. Oksigen havanın həcmcə 21%-ni təşkil edir. Bəsit maddədir hər ikisi. Molyar kütləsi 48-dir. Gəlin molar kütləsini hesablayaq. Molar kütlə O2 2*16 32 qram. O3 3*16 48 qram. Onda bizim dördüncümüz ozona aid olacaq. 8-ci suala baxaq. X və y-nin nisbi molekul kütləsini hesablayın. H2+O2 alınacaq H2O və nisbi molekul çütləsini hesablayanda 2 * 1 + 16 18 qram. Və keçdik növbəti reaksiya. Emir mis 2 oksid. Alınır 64 + 16 80 qram. 9-cu suala baxaq. 8 qram hidrogen və 16 qram oksigen arasında reaksiya baş verir. Əvvəlcə baxaq görə hidrogenimiz və oksigenimiz neçə moldur və görək hansından tam reaksiya girir, hansında isə artıq qalır. Və 2 mola 1 mol reaksiya girir. Baxaq görə 8 qramımız 4 moldur. 8 2-yə böldük və 16 qramımız isə 0.5 moldur. Bundan 4 mol götürsək, bundan 0.5 götürsək onda hidrogenimizdən artıq qalacaq. Çünki 0.5 oksigena 1 mol hidrogen reaksiyaya girməlidir və 4 dən 1 mol reaksiyaya girəcək. 3 mol artığımız qalacaq. Doğru olmayan ifadələri müəyyən edin. Baxaq görək nə qədər su alınır. Biz 0.5-ə görə tapa bilərik ki, nə qədər su alınır. 0.5 mol O2 x qram su alınır bilmirik. 1 mol O2-də isə 2 * 18 qram su alınır. Bu da 18 qram edir. Deməli, birincimiz düzdür, ikincimiz səhv olacaq. Keçdik, oksigen, oksigendən artıq qalmır, səfdir. Qalan hidrogendən qalır və baxaq görək nə qədər qalır. Ağar 1 mol reaksiya girirsə, 1 mol hidrogenimiz 2 qramdır. 2 qram reaksiyaya girdi və 3 mol artıq qalır. 3 molumuz isə 6 qram hidrogen deməkdir. 3 6 qram hidrogen isə artıq qalır. Deməli bizim e, 4-cü fikrimiz düzdür. Keçdik ki, 24 qram su alınır, bu da səhvdir. 10-cu suala baxaq. İfadələri cədvəl üzrə ayırın. SO2 e, alınır birinci reaksiyada. İkinci reaksiyada isə NO alınır. Biz bilirik ki, istisna var. NO-nun alınma reaksiyası endotermikdir, amma bütün birləşmələri reaksiyaları eksotermikdir. Yəni bu reaksiya eksotermik olacaq. 1-ciyə e, aid olacaq. Kəskin iyli qaz alınır. E, əlbəttə ki, SO2 alınanda kəskin iyli qaz alınır. Alınan maddənin 1 molunda 2 atom var. Baxaq, SO2-nin 1 molunda 1 S və 2 O var mod eləyəcək 3 atom, amma NO-nun tərkibində 1 N və 1 oksigen var. Bu da eləyəcək 2 atom. Yəni 3-cü fikir 2-ci reaksiyaya aid olacaq. 11-ci suala baxaq. Hansı maddənin 1 molunun tam yanmasına daha çox oksigen tələb olunur? Gəlin birinci bu maddələr e, oksigen ilə reaksiya girəndə hansı maddələr alınır, onu yazaq. Burdan SO2 alınır. Burdan P2O5 alınır, burdan kaşm oksidi alınır, burdan H2O alınır, burada isə CO2 alınır. İndi baxırıq. SO2-yə bir dənə S 2 dənə oksigen götürdü özünə. Bir dənə P 2.5 oksigen götürdü özünə. Niyə 2.5? Çünki əgər 2 dənə fosfor 5 oksigen götürürsə Bir dənə fosfor 2.5 oksigen götürür. Bir dənə kalsium bizə 1 mol lazımdır. Bir dənə oksigen götürdü özünə. Bir dənə hidrogen 0.5 oksigen götürdü özünə. Çünki əgər 2 dənə hidrogen 1 oksigen götürsə, 1 hidrogen 0.5 götürəcək. Bir karbonu isə 2 oksigen götürür özünə. Deməli ən çox oksigen götürən özünə, yəni yanmada Ən çox oksigen sərf olunursa, ə, tələb olunursa, onda o fosfor olacaq. Fosforun yanması zamanı ən çox oksigen sərf olunur. 12-ci suala baxaq. Kükürdün yanma reaksiyasının termokimyavi tənliyi verilib və 891 kilojul istilik ayrıldıqda sərf olunan oksigenin kütləsini hesablayın. Biz bilirik ki, 297 kilojul istilik ayrılıbsa, 32 qram oksigen sərf olunub. Də 891 kiloqol islik ayrlanda nə qədər oksigen sərf oluna bilər? Bunu tapaq. X bərabərdir 96 qram edir. Kalium xloratın 1 molunda neçə mol oksigen atomu var? Kalium xloratın formulunu yazaq. Və 1 molunda görürük ki, 3 oksigen atomu var. 14-cü sual hansı maddə parçalandıqda iki bəsit maddə əmələ gəlir? Gəlin bütün reaksiyaları yazaq parçalanma. Kaliyum manqan O4 alınacaq. Kaliyum 2 manqan O4 manqan O2 və oksigen alınır. Fikir verin, 2 mürəkkəb və 1 bəsit. Keçdik ikinci reaksiya. İkinci reaksiyada civə oksid Partalananda civə və oksigen ayrılır. Yəni iki bəsit maddə alınır. Cavabımız B olacaq. Keçək növbəti reaksiyalara görə hansı maddələr alınır? Alınacaq H2O və oksigen, yəni bir mürəkkəb, bir bəsit. Kalium xlorat parçalananda katalizator təsirindən kalium xlor və oksigen alınır. Bir mürəkkəb, bir bəsit. Və kalium nitrat parçalananda kalium nitrit və oksigen alınır, bir mürəkkəb, bir bəsit. 15-ci suala baxaq. Hansı maddələrin termiki parçalanmasından laboratoriyada oksigen alınır? E, kalsium oksid termiki parçalanmır. Bu variant olmayacaq. Burada isə e, burada da kalsium oksid parçalanmır. E, burada laboratoriyada ferium oksidi parçalayıb almaq olmaz. Burda D variantında da Fe(NO3)3-ü parçalayıb almaq olmaz. Cavab olacaq B variantı. Yəni reaksiyaları da yazaq. Alınacaq civə və oksigen. Kalium nitrat parçalanır kalium nitritə və oksigena. Alınır kalium 2 MnO4, MnO2 və O2. 16-cı suala baxaq. Hansı reaksiya getmir? Əlbəttə ki, silisium hidrogen ilə reaksiya girmir. Cavab olacaq A variantı. Burada HCl alınır, burada H2S, burada natrium H, natrium hidrid, burada isə NH3 amoniak. 17-ci sualda reaksiyanı yazaq. Alınacaq barium OH2. Çünki OH hissəciyi birvalentlidir, barium isə divalentdir və 2 gəlir OH-ın indeksinə düşür. Və hidrogen ayrılacaq. E, suya 2 düşəcək. X maddəsi olacaq barium OH və əmsalı isə 1 olacaq. E variantı. 18-ci suala baxaq. 96 qram karbonun tam yanması nə qram oksigen sərf olunur? Tam yanma deyir. Tam yanmazsa karbon qazı alınacaq. Karbon + O2 alınır karbon qazı absallaşdırmaq lazım deyil. 96 qram X sərf olunmur, bilmirik nə qədər, amma 12 qramma bilirik ki 32 qram oksigen sərf olunur. 256 qram. 19-cu sualda hansı maddə hidrogenlə reaksiyaya daxil olmur? Əlbəttə ki, fosfor və berilium hidrogenlə reaksiyaya daxil olmur. Metalllardan berilium və alüminium, qeyri-metallardan isə silisium və fosfor Hidrogenlə reaksiyaya daxil olmur. 20-ci suala baxaq, uyğunluğu müəyyən edin. Reaksiyanı verir, bu reaksiyadan H2O alınır. Deməli A olacaq. Burdan alınacaq SO3, yəni kükürd 4 valentdən kükürd 6 valentliyə qədər qalxacaq. Olacaq D variantı. Burda isə kükürd oksigenlə reaksiyaya daxil olub SO2 kəmələ gəlir. C variantıdır. 1A, 2D, 3C.